Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Sabunçu rayonu Savalan qəsəbəsində 2.13 sot torpaq sahəsində 3 otaqlı həyət evimiz satışa çıxıb. Evin qiyməti 80 mindir, məktəbə yaxındır. Çurdaxanada məktəbə yaxındır. Evin arxa hissəsinə keçid mümkündür. Rahatlıqla həyətinə 3 dənə maşın girər. Kommunallar çəkilib, evin sənəti kupçadır. 3 otaqdan ibarətdir. Qiymət 80 mindir. Real alıcıma indirim olunacaq səhifədən gələn alıcıya. Həyətində belə gül çiçək əkilmişdi. Padvallı evdir, 2 dənə padvalı var. Yolu asfaltlı qapısına kimi. Teraslı evdir belə. Keçək evin içərisini sizə təqdim edim. Sağda mətbəx yerləşir. Dairəvi qoşa daşdan tikilib. Solda qonaq otağıdır. Sanitar qovşağı evin içərisində yerləşir. Başda sağda bir yataq otağıdır. Bir dənə belə sonuncu yataq otağıdır. Təcili satılır. Qiymət 80 min real alıcıya indirim olunacaq səhifədən gələn alıcı. Teraslı evdir. Sənət kupça.